Bu Galatasaray grubunun instrumental versiyasını seslendiyse benim de böyle bir fantazi ama gerçekleşebilecek fantazi uyandı ki eve girmemişten kabak artık o akıllı ev sistemi belki biz değilik. Müzikiyle seni karşılayırsa artık dehlize girirsen Galkin'den seni kurban yani geçme. Seni müzikiyle karşılasın ha? Niye olmasın? Çünkü bilirsen ki artık misal için eve gelmemiş sen kondisyoneri yandırabilir. Telefonla misal için gönderirsen komandanı yarım saat sen eve çatmağına kalmış. O artık soydur. En sadesini götürürsek tutak ki eve daxil olursan artık o ışığı yandırmak ihtiyacı yoktur. Artık özü avtomatik. Belki bloka daxil olursan ışık özü ağlı yandır. Ev sistemi adlanır bak bütün bunlar. Elə bunu biz musiqiyle de əlaqələndirdik. Görürsən ora daha neler daxil? Ağıllı ev sistemləri dedikdə avtomatlaşdırılmış cihazlar, evdəki elektronik əşyaların kənardan idarə olunması, onların işinə müdaxilə nəzərdə tutulur. Bu sistemlər Amerika və Avropa ölkələrində geniş yayılsa da, Azərbaycanda son 5 ildə aktualdır. Çoxların böyük maliyyə tələb etdiyini düşünsə də, onlar əslində büdcə baxımından çox əlverişlidirlər. Ağıllı sistem özelliğinin əsas önəmi odur ki, bunun daxilən senaryo yazmaq olur. Məsəl üçün, insan harasa bir işə gedəndə, nəyəsə bir evdə unudur, hər hansısa bir elektrik cihazını açıq saxlayır, işıq açıq saxlayır. O getdiyi bir məkanda, getdiyi bir iş yerində sonradan telefon vasitəsindən, mobil telefon vasitəsindən evini izləyə bilər, nə açıqsa bağlaya bilər, nə bağlıqsa aça bilər. Mobil telefon və ya planşet vasitəsilə kənardan belə evdəki qaz, su, işıq, istilik sistemlərinin, televizor, soba və bu kimi digər cihazların idarəsi mümkündür. Həmçinin işıqlandırmanı idarə etmək, onların rəngini dəyişmək imkanları da mövcuddur. Pəncərələrin açılıb bağlanması, pərdələrin işə salınması da bu özəlliklər sırasındadır. Bu cihaz özəlliyi odur ki, telefonla əgər evdə qaz sızma varsa, və yaxud da ki, o cümlədən su baskını varsa, bizim su baskına aid bizim detektorlarımız var ki, biz bunun sayəsində bizə SMS gəlir, məlumat gəlir ki, evdə su baskını var və yaxud da ki, qaz iyisi var. Bunun vasitəsindən bizdə qaz və yaxud da ki, su klapanı bağlanır. Öncədən telefonla artıq kombini atəplərinin vasitəsindən bu cihaza siqnal göndərir, bu cihaz kombini açır və istiməni həyata keçirdir. Təhlükəsizlik cəhətdən əlverişli olan ağıllı ev sistemləri sayəsində uşaqları sərbəst şəkildə evdə qoyub harasa getmək, onları kənardan izləmək və informasiya çatdırmaq mümkündür. Bu sistemlərin daha bir özəlliyi isə enerji sərfiyyatına qənaətdir. Davamlı təqib və xəbərdarlıq imkanları da buna daxildir. Ən vacib məqam isə evi yanğın və su basma kimi hallardan qorumaqdır. İdarə etmə, internetə daxil ola bildiyiniz hər yerdən mobil telefon və ya kompüterlər vasitəsilə mümkündür. Nigar Əliyeva, Fəzail Kəmalov, Əfsanə Mehdiyeva, Telesəhər.